Adam otursun bunlar düşünsün de, düşünmeyen de belalar gelir, adamı başa salır. Allah'a and olsun, Allah bizi vurur ya yerden. Vurur demeye mümkünse bu belalar gelir. 99 faizi fikrimizi düzeltmek için diye bilirsiniz. Başa salmak için de. Başa düşmürsen dincidiğinden oturan belə de başa düşmürsen. Ne kadar başa salla başa düşmürsen deyin de neyim gelsin təcrübə sənə başa salsın. Mən özüm de elə mən dinleyenlerden farklı değil ama bu arada. O kadar həqiqətlər minbərlərdən demişəm ki onun için çok ağır bedel ödəmişəm hayatta. Belə deyək de çok başım bela çekip sonra bu nəticəyə gəlmişəm. İndi deyirəm hazır. Eşitmir. Deyirəm kaş bir iki təcrübə eləyib deyir artıq sənə. Sən düşünərək başa düş ki da sənin başına o işler gəlməz. Hayat mədrəsədə məktəbdir. Dərs keçirlər. Necə dərs keçirlər? Ya təfəkkürlə başa düşməlisən ya belalar başa salır. Başqa çarəsi yok. Başa düşməyə gəlmişik. Başa düşdüyümüz nədə ona uyğun mənzil verəcəklər bizə. O qədər şeylər olub ki, mənə baha başa gəlib onu anlamaq. Nə qədər əziyyət çəkmişəm həyatda və gəlmişəm o əziyyətlərin nəticəsini danışıram. Ki cəmaat əziyyətsiz başa düşür. Bizim də missiyamız budur. Həyatdan danışırdı. Nə ki, istəyirdi dünya həyatımız yaxşı ideal olsun, yaxşı yaşayaq. Haralara getdin, çıxdın, ahirətə, əbədiyyətə filana. Mən neyim ki, sən insansan, insan böyük hərflə. İnsansansa, o qədər böyüksən ki, gerə əvvəl sənin böyüklüyü sən anladaq ki, öz ölçündə həyat arzulayasan da özü. Səndən başlamalıyıq da. Mövzu əzəmətlidir. Özün böyük ol ki, özvə layiq həyatdan danışa bilim səninlə. Adam gerek böyük olduğunu anlasın ki, onunla həyatdan danışasan. Onun için de gedirik cennetə sonra qayıdırıq dünyaya. Mənə qulaq asanlar demesin ki, bu hazı da yenə apardı bizi ahirətə. Dünyadan danışacaqdı. Yenə axır nəticə nə oldu ilə? Yox. Ölçüyü başa salmaq için oradan gəlib buranı islah eləmək daha optimaldır. Onda gözəl bir həyata sahib olursan. İnsan böyüdür əbədiyyət ölçüsündə. Əbədiyyət ölçüsündədir. Sığmır dünyaya. Ona görə nəticə nə olur? Nəticə Həzrəti Əlinin dediyi bu söz. Qulubuhum məhzunə. Qəlbləri hüzünlüdür. Möminlərdən danışır. Deyir, qəlbləri kədərlidir. İnsan ümumiyyətlə qəlbi kədərlidir. Nəyin kədərlidir bu? Toyda da kədər var. Toyda ən şıdırğı oynadıqları vaxtda görürsən ki, kədər var. Nə üçündür bu kədər? Bax, o İstəklərlə reallığın bir-birinə uyğun olmamasının kədəridir. Sonsuzluq istəyən insanı gətirmirsən məhdud dünyaya kədərlənməsin, neynəsin? Sonsuzluq istəyir. İndi istəyirsənsə bu qəm acı olmasın, neynəməlisən? Qəm hamısı acı deyil axı, qəm olmalıdır. Amma acı olmasın ki, intihar eləməsin, depressiyaya düşməsin, panik atak olmasın, filan şey olmasın, neynəsin? Necə eləsin? Buna xəbər verirlər ki, sən əbədiyyət ki istəyirsən dünya cavab vermir, var o aləm. Var o aləm. Onda nə olur? Bu qəm avtomatik çevrilir olur, şirin qəm. Çünki görür ki, burada cavab vermir, qəmlənir, istəklərinə uyğun deyil, axı ölçüsündən aşağıdır dünya. Amma bir xəbər verirlər, var, onun sevinci gəlir, bu qəmə qarışır, bir dadlı bir şey çıxır ortaya. Ləziz bir yemək. Həyatı necə istəyirsən sən, əbədi, həmişə var olmaq istəyirəm, əhsən, əla istəydi. Ona görə də mən qəmliyəm ki, burada görürəm, axı, əbədi deyil. Toy günümdür, hamı sevinir, axı, bilirəm, qutaracaq. Bir dəfə keçmiş söhbətlərində dedim, yaxşı, qutarmasın, sabah da eləyək, birisi gündə, bir il toy eləyək. Yorulacaqsan, uşağın dünyaya gəlib, hələ toyun davam eləyir. Onu da istəməyəcəksən. Bundan nəticə nə olur ki, bu dünya sənin yerin deyil. Dərhal ruhani damarım tutub, əxlaqi nəsiyyət eləmək istəmirəm ki, ay insanlar dünyaya bağlanmayın. Bunları başa düşmədən insana danışanda deyir ki, yenə başladı bizi dünyadan ayırmağa. Yox, mən reallıqları danışıram. Hələ düşün,
fikirləş. Sənin içində olan bu qəm var ya, həmişə dünyada var. O etirazdan doğan qəmdir. Bu etirazın da cavabı var. Bu etirazın cavabı budur ki, bəli, düzdür, bura səni qan eləmir. Amma istəklər və uyğun əbədi bir aləm var. Onda adam ağracıya düşmür. Onda gəlir təbəssüm qonur dodağıva, qarışır qəmlə. Bu cümləni yadda saxlayın. Bu cümləni yadda saxlayın. Ki müvəqqətlik qəmi ilə əbədiyyətin sevinci adamın vücudunda qarışır. Gözəl bir hal yaradır. Müvəqqəti dünyanın qəmi ilə əbədi axirətin sevinci. Əcəb haldır bu. Gözəl bir haldır. Onda peyğəmbər kimi olursan, ürəyində qəm dodağında təbəssüm yaşayırsan. Bu qəmin cavabını vermək lazımdır. Valla nə qədər şad musiqilər var, hamısının içində hüzün var. Bunu mütəxəssislər də sübut eləyə bilər. Nə qədər şad musiqi varsa, çünki musiqi həmin o əbədiyyət axtarışından doğru ümumiyyətlə. Bu mənim gəldiyim qənaətdir. Axtarışın nəticəsidir. Bu qəm necə eləyək pozitiv olsun? Mən müvəqqəti dünyadayam, sıxılıram. Çünki eksistensional olaraq, vücudu olaraq məni bu dünya qan eləmir. Müvəqqətlik qəmi gəlir, əbədilik sevincini Allah verir ki, əbədiyyətin var qarşında. Onda təzada uyğun bir şey yaranır, bəziləri hədislərin içində çaşbaş qalır. Bir yandan möminlərdən danışır, deyir, qulubuhum məhzunə, qəlbləri qəmlidir. Bu yandan deyir ki, daimən nişatı, sevinci davamlıdır. İndi gəl, bunları uzlaşdır, bax, mən uzlaşdırdım, bilməyəm, uzlaşdıra bildim ya, yox. Eyni mömin haqqında deyir, eyni adam deyir. İkisini də bir adam deyir, Əli ibn Əbi Talib ə.səlam. Deyir ki, qulubuhum məhzunə, qəlbləri kədərlidir möminlərin. Bu yandan deyir ki, daimən nişatı, sevinci daimidir. Necə başa düşək? Bax, belə başa düşək. Bu təzadı uzlaşdıra bilir. Ona görə zarafat eləyir, deyir, gülür, amma qəmlə sevinci qarışıqdır. Peyğəmbər gəlir Bəqi qəbristanından, Ayşə xanım soruşur ki, haradan gəlirsən ya Rəsulallah, deyir, Bəqidən. Ölənləri ziyarət edin, sonra dərhal zarafat edin. Deyir, bircə səni də orada bastırsaydın, dincələrdin. Zarafatca deyir. O da deyir ki, tək sən yox, digər xanımların da dincələrdi. Ailəsindəki davranışı bu şəkildədir. Bir ərəb gətirir, hədiyə verir Peyğəmbərə, sonra deyir ki, pulunu verir. Qəribə tərzdə deyir ki, cəmaat hamısı gülür. Gülür deyir, hər dəfə deyir ki, ərəb haradadır, gəlsin, danışsın, biraz deyək, gülək. Peyğəmbərimiz belə idi. Bir çox dindarlarımızın əksini olaraq, acıqlı simada deyildi. Ələl-əs-salam o qədər zarafatçılıydı ki, xəlifə olmağına, olmaması üçün dəlillərdən biri buydu ki, çox zarafatçıldı. Gör adam qaşqabaqlı olsun ki, qamçı əlində cəmatı idarə eləsin. Güləriz adamdan xəlifə olmaz. Sevinclə qarışıq qəm insanın həyatına ləzzət qatır. Sadəcə izah tapasan, sevincə də qəmə də. İzah tapasan. İnsan əbədiyyət istəyir, bu insanın ilk istəyidir. Unutmayaq bu istəyimizi. Ölümdən qaçırıq, ölümü düşünmürük. Din deyir, əksinə axirəti düşün, ölümü düşün ki, o əbədiyyətin qapısıdır. Hər şey həyatında ondan əlaqələndir. Xəstəsən, xəstələnmirsən, hamının başına gəlir də, xəstəsən. Deyilən, Allah mənə şəfa versin, amma bir aləm var ki, orada xəstəlik yoxdur. Xəstəlikdə sevinmək budur. Bir günə, beş günə, on günə bir ilə sağalacaq, inşallah sağalacaq. Birdən də sağalmasa, mən kolyaskada da xoşbəxtəm. Mən bilmirəm, amma başıma gəlsə nə eləyəcəm. Heç vaxt mənə örnək götürməyin. Mən bilmirəm, bunu dediklərimə o məqamda bir ömür desələr ki, kolyaskada şikəst arabasında gəzəcəksən, şikəst yaşayacaqsan... Amma doğrudan da ora yönələn adam deyər ki, Allah mənə şəfa versin, verməsə də bir aləm var ki, orada heç zaman xəstələnməyəcəm. Görürsən, xəstəlik vaxtı da sevincdir bu. Və yaxud da şad vaxtındır, kefin kökdür, hər şey yaxşıdır. Yenə də ora haqda düşündüyünən ki, bu nədir hələ? Bu yüzdə biri, milyonda biridir, bir aləm var ki, şadlığı bu ilə müqayisəyə gəlməz. Onda sevincin üstündən sevinc artacaq. Və səni kiçik sevinç səni yolundan çıxartmayacaq, büdürətməyəcək.
Çünki kişi sevincə çox ağlıda olanda həmişə yersiz sevinc, yersiz qəm gətirəcək həyatda, qaydadır, yadda saxlayın. Bir şey lazım olduğundan çox sevindinsə, mütləq qəmin gətirəcək. Həyatda görmüşəm onu. Elə olur ki, bir şey çox sevinmişəm, hiss eləmişəm. Bir saat, iki saat keçirməmiş görsən, qəm gəlib ürəyimə. Şəxsən özümdə bunu hiss eləmişəm. Bu qədər sevincə layiq məsələ deyildi bu. Bu qədər sevinmək lazım deyildi. İnni la uhibbul afilin, bu İbrahim peyğəmbərin sözüdür. Mən qürub edənləri sevmirəm. Axtarış aparır, özünü Allah axtarır. Deyir, aydır, günəşdir, ulduzdur, nədir? Sonra görür ki, yox, yox, heç bir. Axırda bir söz deyir. İnni la uhibbul afilin, mən qürub edənləri sevmirəm. Burada mən İbrahim yox, mən insan. Bunu demək istəyir. Mən insan olaraq. Mən insan, sonu çatan şeyləri istəmirəm. Yəni, fitrəti üzə çıxartdı İbrahim ə.səlam. Axtarış nədir? Əbədiyyət istəyirsən və səlam. Bir dənə bunu başa düş. Əqəlun nas ənzəruhum fil əvaqib. Ən ağıllı insanlar aqibəti görənlərdir. Çöl ərəbidir, 100 dəfə bunu danışmışam. 100 dəfə danışmışam, heç çəkinmirəm də bir şey. 100 yox, belə 500 dəfə də danışmaqdan. Əgər bir söz hələ də oturuşmayıbsa, gərək onu dəfələrlə danışasın. Gəlir, ya Rəsulallah, mən bir çöldə, səhrada sizə yemək vermişdim. Yadınızdadır. Nəm nə eləmişdim, xidmət eləmişdim. Bəli. Əvəz istəyirəm. Bəzən əvəz-əvəz pis şeydir, bəzən Peyğəmbərə gəlib bu şəkildə danışmağın gözəlliyi də var. Peyğəmbərin xoşuna gəlir. Din, nə istəyirsən? Orada sənin imkanın nəyə çatırdı, verdim mənə. Mənim də imkanım nəyə çatır, səndən əsirgəməyəcəm. De görüm, nə istəyirsən? Deyir, elə iş belədirsə həssas məsələdir. Deyən, indi deməyəcəm, qoy, gedin fikirləşim, gəlimə məlli başlı. Sən Peyğəmbər düşmüsən əlimə, bir dəfə deməsən ki, nə istəsən olacaq. Böyle hər dəfə olan şey deyil. Gələ ağzından nəsə çıxsın, deyim ki, maşın istəyirəm, o birdən fürsəti əldən vermiş olaraq. Maşın, yəni o vaxtın maşını dəvədə, məsələn. Gedir, fikirləşir, gəlir. Deyir, ha fikirləşdim, gördüm ki, burada nə istəsəm, hamısı əldən çıxacaq. Çöl ərəbində ağla bax. Deyir, mən istəyirəm ki, cənnətdə sənin yanında olum. Fikirləşdim ki, cənnətdə harasında olsam, da istəyirəmsə, kişi kimi axırım istəyirəm, səndən o yanası yoxdur, sənin yanında olum. Peyğəmbər cavab verməmişdən qabaq gözəl sual verdi. Özüm fikirləşdim bu nəticəyə gəldin, yoxsa kömək elədilər. Biz zarafat edirik, özüm fikirləşdin, yoxsa bu Peyğəmbərin məntiqidir. Deyir, özüm fikirləşdin bu nəticəyə gəldin, yoxsa yox. Deməli, Peyğəmbər üçün önəmlidir. Bu düşüncənin nəticəsində olan duadır, yoxsa yox. Deyir, ya Rəsulallah, özüm düşündüm, özüm fikirləşdim. Deyir, oldu. Sən ki, doyursun, ilahi, imam zamanın əskərlərindən məni qərar ver, göydə baxırlar, görək, bu düşünür, bilir nə deyir, nə qədər başa düşüb duasını. İlahi, dünya ahirətin xeyrini ver, eşitmirsən, hamı deyirsən də deyirsən, yoxsa düşünüb bu nəticəyə, bu arzu təfəkkürdən doğub. Düşünüb tapmaq önəmlidir. Bunları düşünən adam dünya onun əlində iki dəqiqədir, dünyanın işləri. Ağıl o qədər inkişaf edir ki, bütün qərarlarını düz verir, dünya işləri də düzəlir. Düz qərar istəmirsən, düz qərar axırdan başda gəl. Buradakı məsələlər daha həll olacaq da. Həyatda daha keyfiyyətli olacaq. Ərəbə dedi ki, mən istədiyi verirəm, amma əinni bi kəsrəti sucud. Sən də birə səcdələri çoxaltmaqla mənə kömək elə. Yəni ki, də arzuya uyğun davran da, davranışında da bir təsir olsun. İstəyibə uyğun davran. Həyat tərzində də təsir edir. Sözümü bitirirəm. O əbədiyyətə hesablanmış addım atanda həm ibadət düzəlir, həm həyat. Həyat düzəlməsə ibadət düzəlməyəcək. Bu məndən sizə əmanət. Həyat düzəlməsə, keyfiyyətli olmasa, nizamlı olmasa, məsuliyyətli olmasa, ibadət də keyfiyyətli, gözəl olmayacaq. Gözlər mömin adamlara dikilib özdür. Göylərdən onlar baxırlar, hadisələrin episentri dindar camiyədir. Çünki bunu onlar təqdim eləməlidir dünyaya. Bu həyat tərzini, bu məsti ilə yaşamağı cəmat bunlarda görüb cəzb olunmalıdır. Ona görə imam zaman zuhuru zülmün artmağından yox,
keyfiyyətin, haqqın keyfiyyətinin, haqq ardıcılarının keyfiyyətinin artmasından asılıdır.